əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində marşrut dayanacağına yaxın 1.7 sotda inşa olunmuş gözəl bir altı qaraj həyət evi təqdim edəcəm sizə. Gördüyünüz kimi hörmətli izləyicilərimiz, evin xarici görünüşü bu formadadır. Yəni həqiqətən çox yüksək keyfiyyətlə inşa olunmuş bir altı qaraj həyət evi. Digər layihələrdən fərqli olaraq, yəni bu ev çox yüksək keyfiyyətlə tikilib. Yəni tikintidən alayışı olan adam video görüntülərdən nə demək istədiyimi artıq başa düşür. Gördüyünüz kimi baxın bu taxta millər çox yaxın-yaxın atılıb, yəni 10 kilik taxtalar atılıb. Burada beton ridyerləridir. Alt hissəsində baxın belə bir alternativ otaqlardır. Yəni buranı da siz yaşayış sahəsinə çevirə bilərsiniz. Bu hal keçmə bağlanıb. Burada maşın üçün bir yer və burada alternativ bir otaq, iki otaq kimi istifadə etmək olar. Gördüyünüz kimi Evin həyəti tomet daşlarla düzülüb. Yəni son təmir ay tamamlanma işləri gedir, hörmətli izləyicilərimiz. E, fasad boyası vurulub, pəkanların boyançıları vurulandan sonra tam hazır şəkildə gələcək. Və daxil oluruq evin yaşayış üçün nəzərdə tutulmuş hissəsinə. Qiyməti də çox münasibdir. Hər tərəfi, yəni qoşa daşlandı, üstünün kəməri, yəni beton fundamenti Hər bir şey yüksək keyfiyyətlə görünüb və daxil oluruq birinci mərtəbəsinə, daha doğrusu yaşayış üçün nəzərdə tutulmuş hissəsinə. Dəhlizi bu formada da görməklə izləyəcəyimiz, gördüyünüz kimi bu formada dəhlizi var. Dəhlizdən daxil oluruq qonaq otağına. Baxın gördüyünüz kimi bu formada gözəl bir qonaq otağı var. Kombi xətləri çəkilib. Bu formada qonaq otağıdır, görməklə izləyəcəyimiz. Divar kağızları alacağın zövqinə görə vurulacaq. Bax gördüyünüz bu pol laklanıb tam hazır şəkildə təhvil veriləcək. Və burada dəhlizdən daxil olarkən ki, gördüyünüz kimi baxın burada da dəhliz çox genişdir. Digər plenklərdən fərqli olaraq burada çox genişdir. Və daxil oluruq mətbəxinə. Bu formada mətbəxi var. Qiyməti də münasibdir, hörmətli izləyicilərimiz nağd satılır. Yəni kreditlə satılmır və burada evin birinci bir yataq otağıdır. Gördüyünüz kimi bu formada. Yəni bu isə qonşunun zaborudur. Yəni evlə zabor arasında məsafəsi var. E, bu formada yataq otağı da qiyməti 49.000 manata təklif olunur. Real alıcı üçün qiymətdə endirim olunacaq. Və burada belə bir növbəti növbəti yataq otağıdır. Bu formada Gördüyünüz kimi, yəni, anti var kağızı ilə vurulandan sonra hürmətli izləyicilərimiz, çox gözəl bir görünüş alacaq. Dörd bir tərəfi qoşa daşlandı. Çəhədləri qaydasındadır. Qiyməti bir daha da vurğulayıram, 49.000 manatdır. Yəni gördüyünüz kimi, bütün otaqların genişliyi və təmirin yüksək keyfiyyətli olması öz sözünü deyir. Yəni bu ev hörmətli izləyicilərimiz təxminən olaraq 1 həftədən sonra tam ümumi olaraq yekunlaşacaq. Qiyməti bir daha da vurğulayıram, 49.000 manatdır. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.